Hər vaxtınız xeyir. Dekabrın 21-də Baş nazir Əli Əsədovun sədrliyi ilə iqlim dəyişikliklərinin yaratdığı fəsadlar və təsirlərinin azaldılması məsələlərinə həsr olunmuş iclas keçirildi. İclasda iqlim dəyişiklikləri ilə bağlı Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyalarla üzərinə götürdüyü öhdəliklər, qlobal iqlim dəyişikliklərinin yaratdığı problemlər və onların təsirlərinin azaldılması istiqamətində görülən işlər müzakirə edildi. İclasda müzakirə olunan məsələlər və ölkəmizin qlobal iqlim dəyişikliklərinin qarşısının alınması ilə bağlı üzərinə götürdüyü öhdəliklərlə bağlı suallarımızı Ekologiya və Təbii Sərvətlər Nazirinin müşaviri Rasim Səttərzadə və Hidrometeorologiya Departamentinin direktoru Umayra Tağıyeva cavablandıracaq. Hoş gəlmişsiniz Umayra xanım, hoş gəlmişsiniz Rasim müəllim. Rasim müəllim, ilk sualım sizədir. Ümumiyyətlə, dünənki iclasda, başnazirin iclasında hansı məsələlər müzakirə olundu? Azərbaycan iqlim dəyişikliyinin qarşısının alınması ilə bağlı bildiyimiz kimi beynəlxalq təşəbbüslərə qoşulub. Bu təşəbbüslərin icrası ilə bağlı işlər nə yerdədir? Çox sağ olun. Birincisi, iqlim dəyişmələrinə təsirlərin azaldılması və iqlim dəyişmələrinin təsirlərinə uyğunlaşma deyilən iki istiqamət var iqlimlə bağlı. Yəni, qlobal iqlim dəyişmələri nəticəsində qlobal temperaturun artması, digər deyək fəsadlar müxtəlif sektorlara təsir edir və bu sektorlara təsirlərinin yumşaldılması üçün o sektorların, ümumiyyətlə insanların bütün fəaliyyət sahələrinin həmin dəyişikliklərə hazır olması üçün, ona uyğunlaşması üçün müəyyən tədbirlərin görülməsi çox son dərəcə vacibdir. Yəni, dünənki Nazirlər Kabinetinin iclası əsasən adaptasiya tədbirlərinin bir daha baxılmasına, onların təkmilləşdirilməsinə və ölkənin iqlim dəyişmənin fəsadları ilə bağlı hər hansı bir risklərə hazır olması və o hazırlığın daha da təkmilləşdirilməsi ilə bağlı olmuşdur. O cümlədən siz qeyd etdiyiniz kimi Azərbaycanın iqlim dəyişmələri ilə bağlı, onlara təsirlərin yumşaldılması ilə bağlı beynəlxalq səylərə qoşulması və bu səylərə pay olaraq özlərinə götürdüyü öhdəliklərin yerinə yetirilməsi məsələləri də o cümlədən müzakirə mövzularından biriydi. Rasim müəllim, noyabr ayında da Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndə heyəti Şotlandiyanın Glasgow şəhərində keçirilən BMT-nin iqlim dəyişikliklərlə bağlı sessiyasında iştirak etdiniz və bir sıra orada məsələlər müzakirə olundu. Nə qərara alındı və Azərbaycan bu təşəbbüslərə nə dərəcədə qoşulacaq? Glasgow'da BMT'nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının növbəti 26-cı tərəflər konferansının növbəti 26-cı sesiyası oldu və həmin konferansda bilavasitə Umar xanım Tağıyev iştirak etmişdi və ona görə də yaxşı olardı ki, o sualı o cavabını. Bu ilin noyabr ayında Glasgow şəhərində 200-dən artıq ölkədən 25 min nümayəndə iştirak etdi və doğrudan da çox möhtəşəm bir summit idi, forum idi. Qeyd etmək lazımdır ki, bir daha bütün ölkələrdən belə bir mesajlar səslənilirdi ki, iqlim dəyişmələrinin təsirləri son 10 illərdə daha aydın və daha ağır müşahidə olunmaqdadır. Summit zamanı iqlim dəyişmələri üzrə hökumətlər arası ekspert qrupunun son 6-cı qiymətləndirmə hesabatının təqdimatı baş verdi və bu hesabatda həmin bu ekspert qrupu, hansı ki dünyada iqlim belə deyək, ən aparıcı iqlim şunas alimləri özündə birləşdirən bir möhtəşəm təşkilatdır. Onların hesabatına görə artıq iqlim dəyişmələri daha sürətlə baş verir və onların fəsadları daha iri miqyaslıdır. Və bir çox ölkələr iqlim dəyişmələri ilə bağlı müşahidə olunan anormal hadisələrdən əziyyət çəkir, ölkələrin əhalisinə, əmlakına və infrastrukturuna ciddi ziyanlar dəyir. Və qəbul olunan qərarlardan biri maliyyə və adaptasiya məsələlərinə aiddir. Belə ki, inkişaf etmiş ölkələr belə bir qərara gəldilər ki, inkişafda olan ölkələr üçün növbəti 10 illikdə 2030-cu ilə qədər maliyyə dəstəyi məqsədi ilə 100 milyard dollar hər il yardım müəyyən olunacaq. Əlbəttə ki,
Azərbaycanda iqlim dəyişmələrinin fəsadları müşahidə olunmaqdadır. Biz bunu həm gündəlik həyatımızda hiss edirik. Qıza araşdırmalar onu göstərir ki, çox illik meteoroloji müşahidələrə görə istər sel daşqın hadisələri daha tez-tez müşahidə olunur, istər kənd təsərrüfatı üçün belə deyək, əlverişsiz amil kimi ağyerlər, quru isti küləklərin təkrarlanması demək olar ki, çox artıb. Eyni zamanda dolu hadisələri, sel hadisələri, bütün bunlar iqlim dəyişmələrinin fəsadlarıdır və Rasim müəllim qeyd etdiyi kimi, dünən keçirilən tədbirdə Nazirlər Kabineti tərəfindən təşkil olunan deməli tədbirdə Azərbaycanda müxtəlif sahələrin iqlim dəyişmələrinə adaptasiya planlarının hazırlanması istiqamətində mühüm bir addım idi. Həqiqətən də ölkə iqtisadiyyatı, xüsusən də onun ən həssas sektoru olan kənd təsərrüfatı, sonra biz çox gözəl bilirik ki, Azərbaycanda əsas iqlim dəyişmələrinə həssas deməli, belə deyək, resurs bizim su ehtiyatlarımızdır. Bildiyiniz kimi, Azərbaycana daxil olan həm suyun həcmi azalıb, Kürün aşağı axımında son 30 ildə əgər suyun həcmi 22% azalıbsa, son 10 illikdə bu göstərici daha böyükdür. 45%-ə qədər suluqda azalma müşahidə olunur və bu öz növbəsində bir çox sektorlara və əhaliyə birbaşa təsir göstərir. Və buna görə müxtəlif sahələrə görə yeni reallığa, iqlim dəyişmələri ilə bağlı çağırışlara uyğunlaşmaq məsələsi artıq aktuallaşıb və gündəmdədir. Umayrə xanım, biraz da açıqlayardınız. Yəni, biz nə edəcəyik dövlət olaraq, hansı addımlar atacaq ki, bu iqlim dəyişikliyinin düzdür, səbəbkarı təkcə Azərbaycan deyil, qlobal iqlim dəyişikliyidir. Azərbaycanın bəlkə də bunda faizi çox azdır bu iqlim dəyişikliklərinə səbəbin. Amma hansı addımlar atılacaq? Bilirsiniz, bu proses əlbəttə ki, çox mürəkkəb prosesdir və ilk öncə ölkədə ən həssas nöqtələr, həssas sektorlar və mən deyərdim ki, hər bir region üçün təsirlərə daha çox məruz qalan sahələr müəyyən edilməlidir və bununla bağlı Nazirlər Kabinetində keçirilən iclaslarda istər icra başçılarına, istər digər təşkilatların rəhbərlərinə bu baxım konkret tapşırıqlar verildi. Bundan sonra gözlənilən təhlükələri qiymətləndirmək, yəni əgər biz bilirik ki, Azərbaycanda sel daşqın hadisələri artmaqdadır və daha çox bu deməli proseslərə həssas olan ərazilər Respublikanın Böyük Qafqaz regionunda yerləşən rayonlar, kəndlərdir, eyni zamanda dağlıq və dağətəyi rayonlar iqlim dəyişmələrinə və bu proseslərə daha çox həssasdır və bu deməli regionda fəaliyyət göstərən sahələr eyni zamanda əhali arasında maarifləndirmə işləri aparılmalıdır. Bir çox hallarda itkilər baş verir. Səbəbkar, yəni insan özü olur. Çünki biz təbiətə nə qədər çox müdaxilə ediriksə, onun cavabı adekvat olur. İstər çayların yataqlarında insan fəaliyyəti, tikililər və s. Buna görə də bu məsələlərə deməli, diqqət artırılmalıdır. Eyni zamanda biz bilməliyik ki, biz bilirik ki, təhlükəli hidrometeoroloji hadisələrin sayı artıb və bu baxımdan nəinki Azərbaycanda və bu COP26-da da çox belə deyək ciddi mesaj səslənildi. Ümumdünya Meteorologiya Təşkilatının baş katibi Peter Itallis öz deməli təqdimatında bunu vurğuladı ki, 2030-cu ilə qədər bütün ölkələrdə iqlim dəyişmələri ilə mübarizədə ölkələrdə qabaqcadan erkən xəbərdarlıq sisteminin yaradılması çox vacibdir. Hal-hazırda dünyanın belə deyək bir çox ölkələrində yarısından belə deyək çoxunda belə bir sistem yoxdur. Və Azərbaycan da artıq bu sistemin yaradılması
üçün ilkin addımlar atılıb. Bildiğiniz kimi dövlət investisiyaları çərçivəsində bizim hidrometeoroloji müşahidə şəbəkəsi avtomatlaşdırılır, müasir cihazlar alınır. Yəni iqlim üzərində, hava şəraiti üzərində dəqiq müşahidələrin aparılması, əlaqədar təşkilatlar, hansıların ki fəaliyyəti hava iqlim proseslərindən xüsusən də asılıdır, onları keyfiyyətli və vaxtında məlumatlarla, proqnozlarla, xəbərdarlıqlarla təmin edilməsi, bir çox hallarda baş verə biləcək, belə deyək, fəsadları azaltmaq, bəzi hallarda isə insan itkisinin qarşısını almaq imkanı verir. Və bu baxımdan həmin iclasda, deməli Azərbaycanda erkən xəbərdarlıq sisteminin yaradılması istiqamətində işlərin davam etdirilməsi tapşırığı verilmişdi. Çox sağ olun, Nümayrə xanım. Bəs ümumiyyətlə, Azərbaycanda siz dediyiniz kimi artıq bir çox hallarda su qıtlığı müşahidə olunub, bu qlobal iqlim dəyişikliyinin təsiri olaraq. Daha sonra biz oxuduq ki, Xəzər dənizində su azalıb, hətta çox, yaydın çox isti keçməsi ilə əlaqədar balıqların tələf olmasını da şahid olduq. Bu bizim müşahidə etdiyimiz nəticələr idi. Ekologiya Nazirliyi olaraq Azərbaycanda qlobal iqlim dəyişikliyinin hansı fəsadlarını qeyd eləyə bilərdiniz? Biz artıq bu məsələyə toxunduq. Əlbəttə ki, ilk növbədə su resurslarının deqradasiyası azalması ilə bağlıdır və bu istiqamətdə ilk növbədə su istifadəçiləri və bu sahəyə məsul olan təşkilatlarda sudan istifadə məsələsi, yəni itkilərin azaldılması istiqamətində çox ciddi tədbirlər görülməlidir və Rəsim müəllim də bu barədə daha Məsələ bundadır ki, siz lap əvvəldə qeyd etdiniz ki, Azərbaycanın deyək, qlobal iqlim dəyişmələrinin bugünkü vəziyyətində rolu azdır. Doğrudan da elədir. Yəni, Azərbaycan qlobal iqlimə təsir edən istilik effekti yaradan qaz tullantılarının tullantısında payı 0-15%-dir. Amma ki, bu o demək deyil ki, onun təsirlərindən biz kənarda qalırıq. Hı-hı. Yəni, hər bir ölkə deyək, təsiri qədər də əks təsir görmür. Bəli. Bu qlobal bir prosesdir və qlobal da hamı eyni qədər deyək, o cümlədən Azərbaycanın coğrafi və digər deyək şərtlər çərçivəsində bu deyək iqlim təsirlərinə həssaslığı, o cümlədən onun bir çox ərazilərinin həssaslığı çoxdur. Ona görə də deyək su ehtiyatlarının azalması bütün dünyada bu deyək hiss olunur, amma ki Azərbaycanda ümumiyyətlə su ehtiyatlarının deməzdim ki, yəni həmişə çox olubdur. Həmişə bizdə su ehtiyatları digər deyək ki, bu sahədə ölçmələrdə, araşdırmalarda göstərir ki, region ölkələrindən birincisi azdır. İkincisi də ki, deyək bu təsirlərdən get-gedə azalmağa doğru gedir. Və bu şəraitdə su ehtiyatlarının daha səmərəli idarə olunması üçün Azərbaycan Prezidentinin sərəncamı ilə müvafiq dövlət komissiyası yaradılıbdır və o cümlədən dövlət komissiyası yaradılıb və tədbirlər planı təsdiq olunubdur və tədbirlər planında siz dediyiniz bütün məqamlar öz əksini tapıb, o cümlədən sudan qənaətli istifadə, su itkilərinin azaldılması. Siz bayaq soruşdunuz ki, biz ona necə deyək ki, uyğunlaşa bilərik? İqlim dəyişmələrinin müxtəlif aspektlərinə, məsəl su azlığını, yəni azdırsa, deməli ondan qənaətli istifadə olunmalıdır. İtkisi azaldılmalıdır. Eyni zamanda suyun əsas istehlakçısı olan kənd təsərrüfatı sektorunda az suya və iqlim dəyişmələri nəticəsində quraqlığın çoxalması şəraitində daha uyğun deyək kənd təsərrüfatı istiqamətlərinin, bitkilərin əkilməsi deyək və yaxud digər sahələrdə ona uyğunlaşaraq su tələbədən edən quraqlığa davamlı və s. əkinlərin aparılmasıdır. Sonra digər tərəfdən sel və daşqınlar çoxalır, sayı çoxalır. Bunun üçün nə etmək olar? Bunun üçün də sel daşqına qarşı mübarizə tədbirləri, əvvəlcədən deyək ki, bənd bərkitmə tədbirləri və digər tədbirlərin daha da deyək ki,
təkmilləşdirilməsi lazımdır, daha ciddi diqqət yetirilməsi lazımdır. Umar xanım bayaq qeyd etdi, yəni bütün dövlət qurumları, bütün icra hakimiyyəti orqanları, o cümlədən kütləvi informasiya vasitələrinin üzərinə çox böyük burada deyək, vaciblik qeyd etmək lazım. Çünki bu sahədə təbliğat, təşviqat məsələlərinin rolu çox böyükdür. O cümlədən insanların, cəmiyyətin bu məsələlərə hazır olması bayaq qeyd olundu. Fərd olaraq, bax, fərd olaraq nə edə bilərik? Fərd olaraq, deyək, iqlim dəyişmələrinə fərd olaraq təsir etmək mümkün deyil. Sadəcə olaraq insanların şuurunda ümumiyyətlə təbiətə təsir azalmalıdır. Yəni ki, bunlar antropogen amillər olduğuna görə, ümumiyyətlə, insan-təbiət arasında balansın pozulması ilə bağlıdır və insan hər bir fərd də o cümlədən cəmiyyət şəklində, xalq şəklində təbiətə mümkün qədər təsirləri azaltmaq lazımdır. Və bundan başqa fərd olaraq onlara bu, deyək ki, iqlim dəyişmələrinə baş verməsinin sürətini azaldılması üçün. Amma digər tərəfdən uyğunlaşma ilə bağlıdır. Hər bir fərd hazır olmalıdır. Hər bir fərd diqqətli olmalıdır. Siz bilirsiniz, iqlimlə bağlı bir sıra fəsadlarda insan etkiləri, deyək ki, sağlamlığa dəyən ziyarların çoxunda insanın özünün müəyyən təqsiri var. Yəni, bunun münasibətində, deyək, diqqətsizliyində, bir sıra hallarda seldən tələf olma halları insanın özünün diqqətsizliyi ilə bağlı olubdur. Yəni, əvvəlcədən xəbərdarlıq olunur, amma ki, deyək, davranışda dəyişikliklərin olunması lazımdır. Ona görə də Umar xanım deyən ki, mütləq istənilən səviyyələrdə təbliğat, təşviqat, məlumatlılığın artırılmasına ciddi diqqət verilməlidir. Son olaraq bir sual da ünvanlamaq istəyirəm. Bizim yaralı yerimiz Qarabağ və Şərqi Zəngəzurda uzun müddət işğal zamanı ekoloji terora məruz qalıb. Ekologiya Nazirliyi olaraq bilirəm ki, artıq ağac əkmə kampaniyasına başlamışsınız, meşələrin bərpası istiqamətində işlər görülür. Hansı adımlar atırsınız, hansı yeniliklər var, bu barədə istərdim məlumat verəsiniz? Birincisi, təmmül düz dediniz ki, bu 30 ilə yaxın müddət ərzində orada, deyək ki, ümumiyyətlə ərazilərə ciddi ziyan vurulub, o cümlədən oranın ətraf mühitinə, təbiətinə bir sıra hallarda bərpa olunmayan, deyək. Çünki biz deyirik ki, meşələrin qırılması, su evzələrinin çikləndirilməsi, su mühafizə olan təbiət ərazilərinin, deyək, rejimlərinin pozulması, təbii sərvətlərdən dağıdıcı münasibətlə istifadə onların. Bunların bir sıra hallarda bunların bərpası mümkündür. Amma bəzi hallarda, deyək, 1000 yaşı olan təbiət abidəsi Xan Çinarının kəsilməsi, siz onu artıq bərpa etməyəcəyi, onu biz bilirik. Amma ki, istənilən halda həmin ərazilərin ətraf mühitinin bərpa olunması bizim ən ümidə, deyək ki, funksiyalarımızdan biridir. Bununla bağlı biz ilkin olaraq monitoring qiymətləndirmə işlərinə başladıq o saat və eyni zamanda, yəni ki, problemi həll etmək üçün problemin dərindən öyrənilməsi lazımdır. Eyni zamanda müxtəlif sahələrdə siz qeyd etdiyiniz kimi ağac əkmə kampaniyaları çərçivəsində digər tərəfində meşələrin bərpası, siz bilirsiniz, həmin ərazilərin minadan təmizlənməsi prosesi gedir və o prosesə uyğun olaraq ərazilərdə meşələrin bərpası, yaşıqların, deyək ki, sahələrin artırılması, su mühafizə olan təbiət ərazilərində rejimin bərpa olunması, onların özünün bərpa olunması, digər tərəfdən bizim təbii sərvətlərin yenidən monitoringinin aparılması, yenidən qiymətləndirilməsi, su hövzələrində ümumiyyətlə həmin ərazilərdə monitoring və müşahidə, hidrometeoroloji müşahidə şəbəkəsinin bərpası, dövlət nəzarətinin deyək, bərpa olunması həmin ərazilərdə ətraf mühitlə bağlı və digər istiqamətlərdə fəaliyyətimiz davam edir. Təşəkkür edirəm sizə suallarımı cavablandırdığınız üçün. Sağ olun. Biz qlobal iqlim dəyişikliyinin fəsadlarını və onun qarşısının alınması yollarını müzakirə etdik. Qonaqlarım, Ekologiya və Təbii Sərvətlər Nazirinin müşaviri Rasim Səttərzadə və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva idi. Sağ olun.